İranın hücumuna baxmayaraq, İsrail ordusu Qəzza zolağında bombardımanlara ara verməyib. Ötən 24 saat ərzində İsrail qüvvələrinin keçirdiyi əməliyyatlar nəticəsində 52 fələstinli həlak olub, 95 nəfər yaralanıb. Bununla da ötən il oktyabrın 7-sində münaqişə başlayandan bu günə kimi ölənlərin sayı 33.686, yaralıların sayı isə 76.309 nəfərə çatıb. Bu barədə Qəzzanın səhiyyə mənbələrindən məlumat verilib. İsrailin müdafiə qüvvələri isə şənbə günü İordan çayının qərb sahilində İsrailli və Fələstinli mülki şəxslər arasında toqquşmalar barədə məlumat yayıb. Hər iki tərəfdən onlarla xəsarət alan var. İnsidentlər başa çatsa da, İsrail təhlükəsizliyi möhkəmlətmək məqsədi ilə təmas xəttlərinə əlavə qüvvələr yerləşdirib. Bu arada İsrail itkin düşmüş bir yeniyetmənin meyitinin tapıldığını bildirib və onun terror aktı nəticəsində ölməsi barədə ehtimal irəli sürüb. Hadisə ilə bağlı təhqiqat aparılır.